Sentyabrın 22-si saat 23 radələrində Qaradağ rayonu Lükbatan qəsəbəsi ərazisində qəsəbə sakinləri 98-ci il təvəllüdlü Kamil Cəfərovun öldürülməsi, qardaşı 2001-ci il təvəllüdlü Samir Cəfərova isə xəsarət yetirilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Qaradağ rayon prokurorluğundan verilən məlumata görə zərər çəkmişlərin tanışı 97-ci il təvəllüdlü Sərxan Dadaşovun şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı bıçaqla Kamil Cəfərova çox sayılı xəsarətlər yetirərək onu qəsdən öldürməsinə, sonuncunun qardaşı Samir Cəfərova isə bıçaqla xəsarət yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayet məcəlləsinin 120.1-ci maddəsi ilə cinayetçi başlanıb. Sərxan Dadaşov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.